Allah'ın salamı, rəhməti, bərəkəti hamınızın üzərinə olsun inşallah. Sizə və özümə ilahi nemət olan təqvanı tövsiyə edirəm. Allah Teala bizləri təqvallardan qərar versin. Allah Teala bu rəhmət, bərəkət, məğfirət dolu, mübarək günü hamımıza bərəkətli, mübarək eyləsin inşallah. Allah siz cəmaatdan da razı olsun, hacətlərimizi, dualarımızı öz dərgahında qəbul eyləsin. Allah Teala şəhidlərimizin məqamını ucu edib Peyğəmbər, Əhl-i Beyt ilə qonşu qərar versin. Xəstələrimiz var, məriz-mərizələrimiz var, iltiması dua istəyiblər ki, Allah xəstələrimizə də şifayı təcil inayət eyləsin inşallah. Bugün cümə günü olmaqla bərabər artıq neçə günlərdir ölkəmizin hər yerində, dünyanın bir çox yerlərində Mövla-i Müttəqiyan, Əmir-əl-Müminin, Əli-əl-İssalamın mövludu ilə bağlı tədbirlər keçirilir. Allah Teala dünya və ahirət bizi Qurandan, Əhl-i Beytdən, İmam Əlidən ayrı salmasın. Amin. Sabah artıq xanım Zeynəb salamlayı, hanım vəfat günləridir bəzi təqvimlərdə. Amma xanım Zeynəbdən danışmamışdan öncə istəyirəm ki, təkrar-təkrar bir qədər Əli-əl-İssalamın həyatına diqqət edək. Həyatına diqqət edək deyəndə həyatı haqqında danışmaq, diqqət etmək, söz söyləmək, fikir söyləmək çox çətindir. Çətin yox, çox yox, ümumiyyətlə çətindir. Yəni bir mənalı olaraq Əli-əl-İssalamı vəsf etmək, onun haqqında danışmaq, onun həyatında o qısa bir ömründə gördüyü işləri vəsf etmək, danışmaq çətindən çətindir, yəni qeyri-mümkündür. Sadəcə biz də bildiklərimizdən bir neçə cümlə və sizin də eşitdiklərinizdən təkrara nəzər diqqətinizə çatdırmaq istəyirik ki, bunu zaman-zaman bizə belə çatdırıblar. Əgər bizə çatdırmasaydılar, biz də sizə çatdıra bilməzdik. Allah Qur'an-ı Kerimdə Həzrət Rəsulullahı vəsf edərkən bir ayədə buyurur ki, Allah ləqəd kanə ləkum fi Rəsulullahi usvətin həsənə. Allah Rəsulunda, yəni Peyğəmbər sallallahu əleyhi və aleyhi və səlləmdə sonuncu Peyğəmbərimiz, aləmlərə rəhmət, Muhammed Əl-Mustafa sallallahu əleyhi və aleyhi və səlləmdə o sizin üçün gözəl ülgüdür, nümunədir. İnsan əgər həyatda bir ülgü, nümunə istəsə, Peyğəmbər Rəsulü Xudanın həyatına baxmaq kifayət edər. Və bugün danışacağımız, toxunacağımız mövzu da peyğəmbərlərin dizləri üstə tərbiyə almış və o dizləri üstə tərbiyə alan şəxsiyyət, varlıq, böyük duha Həzrət Əleyhissalam nə buyurur? Deyir, mən fəxr edirəm ki, peyğəmbər kimi bir şəxsin ayaqları üstə, dizləri üstə tərbiyə almışam. Həmin varlıq, həmin şəxsiyyət tarixdə, bəşər tarixində bəzi məqamlar var ki, bəzi yox, bir çox məqamlarda birincidir, ilkdir. Hər dəfə toxunduğumuz və düşmənlərin həzm edə bilmədiyi Həzrət Əli-əl-İssalamın Kəbə evində dünyaya gəlməsi. Bu nemət, bu dəyər yalnız və yalnız bəşərdə Həzrət Əli-əl-İssalama məxsusdur. Kitablar, tarixlər, bütün mənbələr və bugün təvaf etdiyimiz Kəbə evinə canlı baxan insanlar həmən o izi bugün də görə bilirlər ki, hansı ki o Kəbənin divarları aralanıb Həzrət Əli-əs-Səlamın anası Fatimə bint Əsəd orada Əli-əs-Səlamı dünyaya gətirib. Hikməti nədir, sirri nədir, fəlsəfəsi nədir, məntiqi nədir, bu başqa bir söhbət. Əli-əs-Səlam ata anası, atası Əbu Talib, anası Fatimə bint Əsəd. Əbu Talib o şəxsiyyət olubdur ki, Peyğəmbər Rəsulxuda, aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimizin hamisi olub. Fatimə bint Əsəd onun xidmətçisi olubdur. Ən məşhur biz onu səsləyirik, Həzrət Əli-əs-Səlamın adları, ləqəbləri, künyələri kifayət qədər var. Saysız hesabsızdır. Amma biz onun mübarək adını, Əli adını daim iftixarla, qururla, şərəflə yad edirik. Adı Əli adıdır. Əli adı verilmişdi ona. Əli-əs-Səlam
Kəbə evində dünyaya gəldi və sonra Hazreti Əleyhissalam o Kəbə evini bütlərdən təmizləyən şəxsdir. Və bütlərdən təmizləyərkən Peyğəmbərin mübarək çiyinlərinə qalxıb, oradan o bütləri sındırıb. Əleyhissalam Peyğəmbər Rəsulü Xudaya, İslam dininə ilk iman gətirən şəxsdir. Bunu da qəbul edə bilmirlər, həzm edə bilmirlər. Birisi deyir, Həzrət Əleyhissalamın yaşı balaca idi. Biri deyir ki, o cür nə yanaşma düzgün deyil. Əvvəla bir insan, biz düşünək, fikirləşək, hər bir insan məntiqlə bir işə yanaşmalıdır ki, bugün 8-10 yaşında uşaq nə istəyər? Oynamaq istəyər, oyuncaq istəyər, yəni bugün dünya şeylərlə başını qarışdırmaq istəyər. Əleyhissalam 8-10 yaşlarında oyuncaq oynamaq, dünya ilə oynamaq yox, Allah Rəsulü sallallahu aleyhi ve sellemi yanında onunla bir yerdə namaz qılan ilk şəxs olur. Xanım Xədicə-i Kübra salamun əleyha və İmam Əli əleyhissalam. Və ilk dəfə Əşhədu ən la ilaha yəni Peyğəmbərdən sonra ilk dəfə Əşhədu ən la ilaha illallah Əşhədu ənnə Muhammədən Rasulullah deyən Hazreti Ali əleyhissalam olubdur. Və İmam Ali əleyhissalam Allah Teala ona bir fəxarətlə nəyi nəsib edib? Aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimizin kürəkəni olubdur. Mən bir kitabda oxudum, xəlifələrdən, səhabələrdən biri deyir ki, Hazreti Ali əleyhissalama bir neçə imtiyaz verib Allah Teala. O bəşər tarixində heç nə verilməyib. Onun biri mənə verilsə, nə qədər dünyada qiymətli şeylər varsa, mən onu verməyə hazıram, tək ki, biri mənə nəsib olsun, biri. Yəni, Həzrət Əleyhissalama verilən dəyərlərdən, onun məqamlarından, onun rütbələrindən biri də Peyğəmbər Rəsulü Xudaya damad olmasıdır. Və ailə həyatı qurarkən, cənnət xanımlarının seyidəsi, Peyğəmbər sallallahu əleyhi və səlləmin nəslinin davamçısı olan, Kövsərin sahibi olan Fatimə-i Zəhra salamun əleyhanın həyat yoldaşı olması. Həzrəti Əli əleyhissalam 11 imamın atasıdır, babasıdır. Həzrəti Əli əleyhissalam Peyğəmbər Rəsulü Xuda Məkkədən Mədinəyə hicrət edəndə yatağında yatıb, ölümü gözünün qabağına alıb, özünü Peyğəmbər yolunda İslam dininin yaşanması üçün fəda etməyə hazır olan şəxs Həzrəti Əli əleyhissalamdır. Bütün döyüşlərdə, Təbuk döyüşündən başqa, bütün döyüşlərdə Peyğəmbərin yanında olub, onun silahdaşı olub. Və harda ki, hansı döyüşdə ki, Əli əleyhissalam olub, o döyüşlər İslamın qələbəsi ilə başa çatıb. Döyüşlərin, müharibələrin fatihi olubdur. Əli əleyhissalam Xeybər qalasının qapısını yerindən qoparan Xeybərin fatihidir. Əli əleyhissalam Əhsab Xəndək müharibəsinin fatihidir. Əli əleyhissalam Əmr ibn Əbdəvid kimi böyük bir pəhləvanı cəhənnəmə vasil edən şəxsdir. Həzrəti Rəsulullah buyurur ki, Əli əleyhissalamın o qılın zərbəsi, çünki Əbdəvidlə üz-üzə qalanda Xəndək Əhsab müharibəsində buyurur ki, küfrlə İslam üz-üzə qalıbdır, haqla batil üz-üzə qalıbdır. Və deyir, Əli əleyhissalamın orada vurduğu bir qılın zərbəsi indiyə kimi və bundan sonra insin cinin ibadətindən üstündür. Əli əleyhissalamın Əhsabda vurduğu zərbə, Əli əleyhissalam Zülfüqar ki var, onun sahibidir. Hansı ki, Həzrət Rəsulullah buyurub ki, La fəta illə Əli, la seyfə illə Zülfüqar. Əli əleyhissalam Əhl-i Beytdən biridir. Əli əleyhissalam Əhsab surəsinin təhtir ayəsi onun barəsində, Əhl-i Beyt barəsində, o da Əhl-i Beytdən biridir, onun haqqında nazil olubdur. O ayənin sahibidir. Əli əleyhissalam Məvəddəh ayəsinin sahibidir. Onun haqqında nazil olubdur. Ki, Allah ki, Əhsab surəsində buyurur ki, mən siz Əhl-i Beytdən
hər cür çirkinliyi, pisliyi uzaq etdim, sizi təmiz, paş qərar verdim. Digər bir ayədə Allah Taala Quran-ı Kərimdə nə buyurur? Deyir ki, dey Allahın Rəsulu, mən bütün bu etdiklərim, yəni peyğəmbərlərimin müqabilində əhl-i beytimə, yaxınlarıma məhəbbət, sevgidən başqa bir şey istəmirəm. Həzrət Əli Əleyhissalam o şəxsdir ki, Maidə surəsində məşhur bir hadisə, tarixi hadisə ki, vardır. Oradakı ənfusana, ənfusakum, siz özünüzü, biz də özümüz, yəni Peyğəmbər Rəsulu da özü gəlməlidir, onlar qarşı tərəfdə özü gəlməlidir. Onda Həzrət Əli Əleyhissalam özü deyəndə Əli Əleyhissalamı gətirir. Yəni Əli Əleyhissalamı özü bilir, özünün biri bilir, özü kimi bilir. Qur'an-ı Kerimdə ayələrdən biri, gündəlik namazlarımızda istifadə elədiyimiz Fatihə surəsindəki Sirat-əl müstəqim, doğru düzgün yol Əli Əleyhissalamdır. Bu ayə Əli Əleyhissalam haqqındadır. Qur'an-ı Kerimdə buyurur ki, harda ki buyurub ki, əllədinə amənu və əmilu salihat, bunun sahibi, bunun ilki Həzrət Əli Əleyhissalama məxsusdur. Həzrət Əli Əleyhissalam rükuda zəkat verən şəxsdir. Buyurur ki, innəmə vəliyyukumullah və rəsuluh vəllədinə amənu vəllədinə yuqimuna salatə və yutuna zəkatə və hum rakiyun. Ayə Qur'an-ı Kerimdə Həzrət Əli Əleyhissalamın şəhninə nazil oldu. Həzrət Əli Əleyhissalam oruçdur. Şəhninə İnsan surəsinin ayələri nazil olub və kamil insan nümunəsi Həzrət Əli Əleyhissalamı o Qur'an-ı Kerimin bu ayələri və yut'imuna ta'ama ala hubbihi miskinan və yetimən və əsira. Özləri istədikləri halda, özləri alıcı olduqları halda, ehtiyacı olduqları halda yeməklərini miskinə, yetimə, əsirə verən şəxs Əli Əleyhissalam. Həzrət Rəsulullah Əli Əleyhissalam haqqında buyurur ki, ey Əli, Allahı məndən və səndən başqa heç kəs yaxşı tanımadı. Allahı tanımaq nöqtəyi nəzərdən Həzrət Əleyhissalam buyurur ki, məndən və səndən başqa heç kəs yaxşı tanımadı. Sonra Həzrət buyurur ki, məni də, yəni zəmanənin peyğəmbərini də Allah və səndən başqa heç kəs yaxşı tanımadı. Üçüncü yerdə buyurur ki, ya Əli, səni də Allah və məndən başqa heç kəs yaxşı tanımadı. Bir Əli ki, ona sual edirlər ki, sən Allahı görürsən, cavabı çox möhtəşəm olur. Elə bir məntiqli cavab verir ki, buyurur ki, mən görmədiyim Allaha ibadət etmərəm. Yəni, Əli Əleyhissalamın görmək dediyi bir məntiqdir. Başqa bir məntiqdir, başqa bir düşüncədir. Və Həzrət Əleyhissalam buyurur ki, gözlərimdən pərdələr qalxsa, yəqinliyimdən zərrə qədər azalmaz. O qədər Allah Taala yəqinliyi var idi. Burada eşqi var idi, sevgi var idi, məhəbbət var idi. Keçən günlərdə qeyd eləmişəm, bu günlər neçə-neçə tədbirlərdə olmuşam. İnsan elə bir məqamdadır ki, Həzrət Əleyhissalam, baxın, Kufə məscidində qılın zərbəsi alır, demir, məsələn, insan uful deyər, ahıl deyər, deyər, ay başım, ağrım və s. vilaxır. Həzrət Əleyhissalam buyurur ki, fustu bi rabbil Kəbə, and olsun Kəbənin Allahına ki, mən nicat tapdım. Yəni, bugün mən Allahıma qovuşmaqla, şəhadət mərtəbəsinə yetişməklə, çünki Əleyhissalam çox arzu edirdi ki, şəhidli məqamına çatsın. Hər dəfə döyüşlərdən, qalib qaydan Əli Əleyhissalam Peyğəmbər Rəsulü Xudadan soruşardı ki, bəs Hasan şəhadət şərbəti mənə nəsib olacaq, şəhidliyi mənə nəsib olacaq. Və o şəhidliyi ona nəsib olanda nə deyir? Deyir, and olsun Kəbənin Allahına mən nicat tapdım. Şəhadəti özü üçün nicat bilir, qurtuluş bilir. Çünki Əli Əleyhissalam özünü tanıyırdı, Rəbbini tanıyırdı. O şəxsdir ki, buyurur ki, mən ərəfə nəfsə, fəqət ərəfə Rəbbə. Hər kəs özünü tanıyarsa, dərk eləyərsə, bugün bizim ən böyük problemlərimizdən biri, biz özümüzü doğru düzgün tanımamağımızdır. Və Həzrət buyurur ki, sən özünü tanıya bilsən, kimliyi bilsən, kimsən, sənin dəyərin nədir? Sən Allahı Rəbbini tanıyarsan.
Bilirsiniz, bu Əhl-i Beyt ailə gözəlliklərdən ibarət idi. Ziynət idi dinimizə, bəşərə, xalqa, insanlığa, dünyaya. Həzrət Əli Salamın övladları İmam Həsən, İmam Hüseyn Əli Salam, Xanım Zeynəb Salam, Əliha haqqında da dedi ki, bu günlər ona da aid olan bir cümlədir. Bir cümlə deyib, bir cümlə deyib, çoxlu sözlər deyib. O sözlərin içində bir cümlə bugün dünya yazarlarını, nə mütəfəkkirlərini, ziyalılarını heyrətdə qoyub ki, insan necə ola bilər belə bir şəraitdə qardaşları şəhid olur, övladları şəhid olur, yaxınlar əzizləri şəhid olur, əsir düşür, xeymələr yanır. Bunların müqabilində soruşurlar ki, Kərbalada nə gördün, yəni bu şəhadətdə nə gördün? Buyurur ki, la rəyitu illə cəmilə. Mən burada gözəllikdən başqa bir şey görmədim. Bilirsiniz, bunlar hər bir işdə gözəllik axtarıblar. Gözəllik. Bizim problemlərimizdən biri nədir? Biz çox vaxt nöqsan axtarırıq. Gözəllik axtarmırıq insan. Həzrət Rəsulullah nə buyurur? Ənə mədinətül ilm, əliyyum babuha. Elmin şəhəri Həzrət buyurur, mənəm. Bir şəhər ki, Həzrət Rəsulullah buyurur ki, mənəm, şəhərə bir daxil olmaq yol olar da. Deyir, o şəhərin, o evin qapısı, darvazası Əli-əs-salamdır. Əgər birdən sən o qapıya getməsən, ged 100 dənə qapı axtar, 1000 dənə qapı axtar, yol axtar, tapa bilməyəcəksən. Gedə bilməyəcəksən o elm evinə, elm şəhərinə gedə bilməyəcəksən. Çünki Həzrət buyurub ki, giriş oradandır, o qapıdandır. O qapı ki, onu Əli-əs-salamı qərar verir. Həzrəti Əli-əs-salam Peyğəmbərin vəsisidir, canişidir. Peyğəmbər Rəsulü Xuda buyurub, mənim vəsimdir, canişinimdir. Allahın vəlisidir, vəliyullahdır. Buna da əsas dəlilimiz Qədirxumda Həzrət Əli-əs-salamın əlini qaldırıb, orada olan hacılara mən kuntum mövlahu fəhazə əliyyum mövlah. Mən hər kəs məni sevirsə, məni özünə dost bilirsə, Əli də onun dostudur, əlini də sevsin. Bayaq Quran-ı Kərimdən ayə dedim ki, məvəddəh ayəsi ki, var ki, yaxınlarıma, əhl-i beytimə sevgidən, məhəbbətdən başqa bir şey istəmirəm. Hədisdə də buyurur ki, mən kimin dostuyam, kim məni sevirsə, Əli də onun dostudur, əlini də sevsin. İslamın ələmdarı olub, bayraqdarı, Həzrət Əli-əs-salam olub. Xeybər döyüşündə nə buyurur? Buyurur ki, sabah bayrağı elə bir şəxsə verəcəm ki, Allah Taala Xeybər qalasını həmin şəxsin əli ilə fəth edəcək. Çünki Xeybər döyüşündə bilirdiniz də, o qalanı fəth eləmək mümkün deyildi. Həzrət Əli-əs-salam o gücü ilə, qüvvəsi ilə, mübarək əli ilə o qalanın qapısını yerindən götürür. Yüzlərlə insanın gücü çatmayan bir qapını Həzrət Əli-əs-salam öz gücü, qüvvəsi, şücaəti ilə onu yerindən qopardırır. Həzrət ki, buyurur ki, sabah bayrağı elə bir şəxsə verəcəyim ki, Allah Taala Xeybər qalasını həmən şəxsin fəth edəcək, o elə bir şəxsdir ki, Allahı və Allahın Rəsulunu sevir. O elə bir şəxsdir ki, Allah və Rəsulu da onu sevir. Əli əleyhissalam Harunun Musa peyğəmbərə olan nisbətidir. Həzrət Rəsulullah nə buyurur? Deyir, ya Ali, sən dünya və axirət mənim qardaşımsan. Əli yetimlərin atası olubdur. Əli ehtiyaclı insanların hamisi olubdur. Əli əleyhissalam dərdini quyuya danışan şəxs olubdur. Əli əleyhissalamın dostları olub, tələbələr olub. Malik Əcdər olub, Əbazər olub, Miqdad olub, Salman Farsı olub, Qəmbər olub, Meysəm-i Təmmar olub. Bunların həyatına baxanda bunlar Əli-əs-salamı nə qədər çox seviblər, nə qədər çox istəyiblər. Əli-əs-salam ailədə bir nümunə. Biz Quran-ı Kərimdən ayə gətirdik ki, Peyğəmbər Rəsulü Xuda sizin üçün ülgüdür, nümunədir. Və Əli-əs-salam da Peyğəmbərin dizləri üstə tərbiyə alıb. Ailədə xanım Zəhra salamlar ilə elə bir nümunə ailədir ki, tarixdə ikinci elə bir nümunə vail olmayıb. Ev işlərində daim həyat yoldaşının yanında, uşaqlarının yanında, tərbiyəsində fərq qoymayıb. Əli-əs-salam dostları ilə, Əli-əs-salam düşmənləri ilə, bayaq dedik Əbdəvidlə döyüşündə Həzrət ona üç dəfə aman verir.
Her dəfə düşmən onu təhqir edir, Həzrət Əli Salam onu aman verir. Düşməni nə rəftar? Əli Salam Beytulmalla münasibətdə bizim üçün nümunədir. Gəlirlər Əli Salamın yanına, Tələhənin Zübeyr, Əli Salam xilafətə gəldikdən sonra ondan vəzifə istəyirlər, iş istəyirlər. Bunlar istəyirlər ki, Əli Salam xilafətə gəlsin, gələndən sonra bunlara iş versin. Bu məqsədlə Əlini xilafətdə görmək istəyirlər. Və Əli Salamın yanına gələndə Əli Salam çıraq yandırıb. O dövrün çıraqları da bugünkü kimi olmayıb. Gəlir o şamları, o çıraqları bunlar gələndə söndürür, götürür öz şəxsi çırağını, şamını yandırır. Deyirlər, niyə belə eləyirsən? Deyir ki, bu yandırdığım indiyə kimi Beytulmaldan olan çırağdır, şamdır. Mən Beytulmal işlərinə, məscidin işlərinə məşğul idim. Xalqın işlərinə məşğul. İndi ki, siz gəlmişsiniz, sizlə özəl söhbətim var. Bunu ona istifadə edə bilmərəm. Yəni, xırda bizim bəlkə də o qədər düşünə bilməyəcəyimiz, hələ dərk eləyə bilməyəcəyimiz məqamlardır. İnsan eləyə bilər deyilə, o şamdan istifadə eləsin, iki dəqiqə onlarla söhbət eləsin. Bütün bunları etməklə bizim üçün nümunələr, ibrətlər qoyur. Qardaşı əqil gəlir, deyir ona mənə Beytulmaldan ver, deyir ki, get bazarda oğurluq elə. Deyirsən, məni oğurluğa göndərirsən. Sən mənə deyirsən, Beytulmaldan ver, bəs sən məni oğurluğa dəvət edirsən. Həzrət Əli Salam döyüş meydanında o aslan, o şir, o pələng, o şücaət sahibi, o Əsədullah, o Qəzənfər tez-tez deyir göyə baxır. Soruşurlar ki, Ali, nəyə baxırsan göyə? Bu döyüşün qızğın vaxtıdır. Deyir, namazın vaxtına baxıram. Yəni, namazını bir an belə qoymaz. Vaxtını verməzdi. Döyüş meydanı olsun, fərq eləməzdi. Gəlirsən, Əli Salam namazın özündə o qədər xuzu ilə, xuşu ilə namaz qılır ki, ayağına batan oxu heç sürə həkimlər, təbiblər onu ayağından çıxarda bilmirlər. Həzrət Rəsulullah buyurur ki, yalnız və yalnız namazda bu işi görə bilərsiniz. Çünki Əli namaz halında özündə olmur. Ruhu pərvaz edir aşiqinin yanına, məşuqunun yanına. Əli Salam Nəhsül Bəlağanın sahibidir. Əli Salam fəsahətdə, bəlağətdə o qədər hazır cavab idi ki, məşhur bildiyimiz bir yəhudi gəlir, ona deyir ki, mənə riyaziyyatdan, bəlkə bugün riyaziyyat müəllimləri özləri də sual versən, dərhal ona cavab verə bilməzlər. Bir rəqəm deyim, birdən ona kimi qalıqsız bölünsün. Müxtəlif cavablar var, qısası budur, rəqəmləri deyirəm. Həzrət Əli Salam buyurur ki, 360-ı vurun 7-yə. Cavabı nədirsə, o rəqəm birdən ona kimi bütün rəqəmlərə qalıqsız bölür. Yəhudi baxır və əlinin bu cavabını eşidəndən sonra İslamı qəbul edir. Həzrət Əli Salam qəzavətdə o qədər nümunələri var. Həzrət Əli Salam qəzavətlər adında bir kitabı var, böyük bir kitabdır inşallah. Sıradan məşhur sizin də bildiyinizi təkrar yaddaşınıza salıram. Bir oğul övladının üstündə iki ana savaşır, mübahisə edir. Hər ikisi deyir ki, bu oğlan övladı mənimdir. Birinci xəlifə və yaxud ikinci xəlifə kimin dövründə olur? Gedirlər, araşırlar, öyrənirlər o qazının yanına, bu qazının yanına, o məhkəməyə, bu məhkəməyə ayrı edə bilmirlər. Gəlirlər sonda Həzrət Əli Salama yanaşırlar. Həzrət Əli Salam kitab açıb baxmır. Bir məntiqi iş görür, götürür qılıncı. Deyir ki, madam sizin hər ikiniz iddia edirsiniz bu uşaq mənimdir, mən çıxış yolunu tapmışam. Nədir? Deyir, bu uşağı ikiyə böləcəm, yarısı sənin, yarısı bu birisinin. Amma təəccübdə, şokdadır ki, bu necə ola bilər, Əli Salam bu işi görsün. Qılıncı götürüb qaldırır, əlbəttə ki, Əli Salam uşağı ikiyə bölən deyildi, yaran deyildi. Sadəcə, Əli Salam hadisənin sonuna nöqtə qoymaq istəyirdi. Analardan biri deyir ki, işin olmasın uşağına. Həzrət Əli Salam bu ki, bu uşağın əsl anası uşağın yarmağını istəməyən, bölünməyini istəməyən, öldürülməsini istəməyən həmən bu anadır, uşağı ona verir. Əli Salam ədalətin carçısıdır. Əli Salam xilafətdən əvvəl və xilafətdən sonra. Ən çətin isə Əli Salam xilafətdən sonra, şəhadətdən sonra olub. Xilafətdən əvvəl çətinlikləri olub, xilafət dövründə çətinlikləri olub. Amma Əli Salamın həyatına baxanda ən çətin vaxtları şəhadətindən sonra olub. Təsəvvür edin, Əli Salamın şəhadətindən sonra Əməvilər bir mənalı olaraq minbərlərdə Həzrət Əli Salamın lənətlənməsini
qərara verirlər, əmir verirlər. Hər kəs ki xütbəyə çıxıb, əgər cümə xütbəsi və ya hər hansısa bir xütbə edərsə, moizə edərsə, moizəsini daha bismillahla yox, Allahın adı ilə yox, Həzrət Əli sallama lənətləməklə başlamalı idi. Və hər kəsin Əli sallama məhəbbəti vardı, sevgisi vardı, eşqi vardı, onu aradan götürdülər. Onun evini yandırdılar. Onun elə bir işgəncələr verildi ki, təsəvvür olunmaz bir işgəncələr. Onlardan biri məşhuru Meysəm-i Təmmarın hadisəsidir. Yəni, qısa deyim ki, əlin kəsirlər, ayağın kəsirlər, sonra dilin kəsirlər. Yəni, hər kəs Əli adını dilinə gətirərdirsə, bugün biz Əliyən Vəliyullah deyirik, görürsən, bəzi insanlar narahatdır, deyirsən, Əşhədü ənnə Əliyən Vəliyullah deyir, o azanda yoxdur. Azanın tərkib hissəsidir. Lap yaxşı, tərkib hissəsidir, başa düşünüyor. Bəzi yaxşı vaxtı ilə bir ömür siz ona həzrət deyirsiniz, indi cənab deyirsiniz, nə deyirsiniz. Bunlar Həzrət Əli Sələmə qarşı bu qədər kin, düşmənçilik, ədavət və buna qarşı da bir etirazınızı bildirin də. Həzrət Əli Sələm dünya ilə bağlı elə bir məntiqli fikirlər, fəlsəfə fikirlər danışıb ki, bugün, yenə deyirəm, dünya yazarları, ziyaları, mütəfəkkirləri bu sözlərin qarşısında aciz qalır. Deyir, əgər bütün dünyanı mənə verələr, Həzrət Əli Sələm ədalətin dediyi carçısıdır. Bütün dünyanı mənə verərlər, qarışqanın daşıya biləcəyi o saman çöpünü deyək, buğda dənəsinin üstündə olan o qabığı deyək, arpanın qabığı deyək belə, o qısa bir şey, balaca bir şey, onu onun ağzından almaram, yəni o ədalətsizliyə eləmərəm. Bütün dünyanı mənə verərlər. Qarışqa da bir şey aparır, onu götürdün. Amma bu tərəfdən də bütün dünyanı sənə verirlər. Həzrət Əli Sələm, mən ona razı olmaram. Mən onu eləmərəm. Niyə? Çünki Əli Sələm buyurur ki, mən dünyaya 3 dəfə təlaq vermişəm. Çünki Əli Sələm buyurur ki, dünya mənim üçün dəvənin və yaxud keçinin ağzında olan o su ki var, ağ köpüyü ki var, o qədər dəyəri yoxdur. Belə bir varlıq olubdur, belə bir şəxsiyyət olubdur. Mən bunları bir hissəsini dedim, inşallah nəsib olsun, ikinci xütbədə də bir hissəsini deyəcəm. Niyə deyirəm? Siz bunların çoxunu bilirsiniz. Bugün görürsünüz ki, Əhl-i Beyt məktəbinə, Əli-i Salama və bizim Əliyə, Əhl-i Beytə olan sevgimiz Aşura hadisəsidir, Kərbala hadisəsidir. Buna qarşı hər tərəfdən düşmənçilik edirlər, gəlirlər, hücum edirlər, bəzilərini ifrat deyirlər, bəzilərini bidət deyirlər, bəzilərini şirk deyirlər. Biz bugün Əli-i Salam məhəbbətini, Peyğəmbər, Əhl-i Beyti elə sevməliyik, elə istəməliyik, elə təbliğ eləməliyik ki, düşmən onun qarşısında söz tapa bilməsin. Düşmən söz tapacaq, eləyəcək, danışacaq, amma bizim qəlbimizdə olan məhəbbət azalmamalıdır, artmalıdır və o artım gələcək nəslə çatmalıdır. Allah bir daha dünya və ahirət bizi Əhl-i Beytdən, Qurandan ayrı salmasın inşallah. Bismillahirrahmanirrahim. İnna ataynaka al-kawsar fasalli li rabbika wanhar. İnna shaniyaka huval abtar. Sadaqallahul aliyyul azim. Xutbəmizdə birinci ayə nəzər diqqətinizə çatdırdıq ki, Peyğəmbər Rəsulü Xudada sizin üçün örnək nümunələr var. Allah Qurani Kərimdə bir yerdə də ayədə buyurur ki, "Laqad khana lakum fihim usvatun hasana." Onlarda sizin üçün nümunələr var. Alimlər deyir ki, onlar dedikdə, yəni Əhl-i Beytdə. Allah Qurani Kərimdə müraciət elədiyi ayələrdən biri Bismillahirrahmanirrahim və zkuruni əskurukum və şkuruli və la təkfuruni. Bu ayəyə bir neçə dəfə müraciət eləmişik. Məni zikr edin, məni yad edin, mən də sizi zikr edim. Mənə şükür edənlərdən olun, küfr edənlərdən olmayın, küfr etməyin. Həzrəti Əleyhissalam Əli səxavət, Əli bəlağət, Əli fəsahət, Əli şücaət, Əli kəramət, Əli ibadət, Əli itaət, Əli alim, Əli hakim, Əli qazim, Əli qazi. Nə qədər istəsək belə Əli salamla bağlı belə sözlər, bu sifətlər, əxlaqi keyfiyyətlər Əli salamda cəm olubdur. Yadınızdasa keçən söhbətlərimizin birində Həzrəti Əli Sələmin zamanında bir nəfər şəxs Əli Sələmin yanına gəlir, deyir, ya Ali, mən 3 bəlaya düşar olmuşam, 3 xəstəliyə düşar olmuşam. 3 dərdim var, 3 çətinliyim var, 3 sıxıntım var. Həzrəti Əli Sələm buyurur, de görüm nədir sıxıntılarım. Birinci deyir, xəstəyəm, canım ağrıyır. İkinci deyir, savadsızam, elimsizəm. Üçüncü deyir, kasıbam, yoxsulam.
Hazreti Aleyhisselam baxır o şəxsə deyir ki, xəstəsən, get həkimə, təbibə. Savadsızsan, elmsizsən, get müəllimin yanına, alimin yanına. Kasıbsan, yoxsulsan, get kərim adamın yanına, səxavətli insanın yanına. O şəxs hazır cavab olur. Deyir ki, ya Ali, sən həm həkimsən, təbibsən, loğmansan, sən həm müəllimsən, alimsən, həm kərimsən, həm səxavətlisən. Hazreti Aleyhisselamın cavabından xoşu gəlir, ona 3000 pul verir, deyir ki, bunu 1000-in xərcləyərsən xəstəliyinlə bağlı, müalicənlə bağlı. 1000-in xərcləyərsən elm öyrənmək üçün müəllim yanına gedərsən. 1000-in də öz ehtiyaclarını ödəməyə. Baxın, belə bir varlıq olub, belə bir şəxsiyyət olub da Əleyhisselam və Əleyhisselamın bir deyimi də var, bir fikri də var. İstəyirəm onu da sizinlə bölüşüm, amma onu bölüşməmişdən öncə Əleyhisselam xilafəti dövründə bəzən o az bir zamanda siz təsəvvür edin, böyük bir müharibə ilə üzləşir, Siffin müharibəsi ilə. Sonra Cəməl müharibəsi ilə üzləşir. Sonra Nəhrəvan müharibəsi. Siz təsəvvür edin, bu şəxsi zamanında insanlar həzm edə bilmirlər, qəbul edə bilmirlər. Bir şəxs deyir, Allah onu tərif edir, mələklər onu tərif edir. Quranda 300-360-a yaxın ayə, Peyğəmbər Rəsulü Xuda əlini, Əleyhisselamı bugün dünyanın, baxın, bir çox ziyaları, bir çox mütəfəkkirləri, elm adamları Əleyhisselamın həyatını araşdırırlar. Amma zamanında böyük bir Siffin müharibəsi yaranır. Zamanında Cəməl müharibəsi olur, zamanında Nəhrəvan müharibəsi olur. Bu insanlar, o müharibələrlə bağlı mən bir qədər araşdırma apardım, gördüm ki, danışmışam bunu sizin üçün, Siffin müharibəsində məsələn sonda nə olur? Əmraz götürür o insanların əlində olan Quranları, bu vaxt Quranlar ciltlərə yazılarmış, götürüb onları nizəyə taxır. Nəhrəvanda nə edirlər? Nəhrəvan müharibəsində deyir ki, ana bətnində olan uşağı ana bətnindən çıxardıb nizəyə taxırlar. Nəyə görə bunu edirdilər? Qarşı tərəf, yəni deyək o qədər, yəni düşmən tərəf hiləyə əl atırdı ki, bu döyüşən insanları Əleyhissalama qarşı çıxartmaq üçün və Əleyhissalamın ordusunda olanları ruhdan salmaq üçün. Deyirdilər ki, baxın, siz əlinin tərəfində, siz əli Quranla vuruşur. Quranla vuruşmaq olmaz. Və o insanların bir hissəsi inandı o hiləyə. Və yaxud da ki, Nəhrəvanda mənə rast gəldi ki, uşağı nizəyə salıb, deyirlər ki, Əli bizlə vuruşmur, bu uşaqla vuruşur. Oradan bir dəstə insan ayrılır, o inanırlar o hiləyə. Yəni, bu kimi hilələr zaman-zaman olub və Əleyhisselam da o dövrdə, bayaq dedim ki, dərdini quyulara danışırdı, dövründə, zamanında barmaqla saylası insanlar vardı, əlini dərk edirdi. Çox çətin bir zaman çərçivəsində, dövründə yaşayırdı. Əleyhisselam natiqi Qurandı. Danışan Qurandır. Bugün nə desələr də, nə yazsalar da, Həzrət Əleyhisselamın Quranla bağlılığı və Quran üçün, Quranı yığıb, cəm eləmək üçün həyatda, tarixdə gördüyü və İslamın yaşanması üçün hər bir şeyini fəda edən bir şəxs Əleyhisselam. Bəzən elə insanlar Əleyhisselamın bəzi tarixdə olan hadisələrini müzakirə edirlər. Baxırsan, bunların nə elmdə, nə imanda, nə dində, bir dəyərləri yoxdur, başlayırlar Əleyhisselamın həyatını müzakirə eləməyə. Yenə mən söhbətimin əvvəlində deyim ki, Əli elə bir duadır ki, elə bir varlıqdır ki, elə bir dəyərdir ki, elə bir zirvədir ki, böyük alimlər Əleyhisselam haqqında kitab yazanda deyirlər ki, Əleyhisselamın haqqında danışmaq, onun fəzilətindən danışmaq, dəryada bir nəfərə balaca bir qab vermişsən, deyirsən ki, dəryanın suyunu say qutar. Əgər o balaca qabla dəryanın suyunu sayıb qutara bilsə, biz də Əleyhisselam fəzilətini sahib qutara bilir. Mümkün deyil. Mümkün deyil və həmin o şəxs İmam Əleyhisselamdan soruşurlar ki, Allahın ən güclü ordusu əsgəri kimdir? Həzrət Əleyhisselam deyir ki, mən dəmirə baxdım, dəmirə. Gördüm ki, dəmir çox kəsici alətdir, dəmirdən bir çox silahlar düzəldirlər. Fikirləşdim ki, Allahın ən güclü əsgəri dəmirdir. Deyir, bir qədər dəmir haqqında düşündüm, fikirləşdim, baxdım, gördüm, yox. Dəmirdən güclü oddur, atəşdir.
ateş o dəmri əridir, istədiyi hala salır. Fikirləşdim ki, Allah'ın ən güclü əskəri oddur, ateşdir. Bir qədər oda ateşə də baxdım, gördüm ki, yox, oda ateş düzdür, yandırır, kül edir. Amma oddan, ateşdən güclü nədir? Sudur. Su odu söndürür, ateşi söndürür. Və fikirləşdim ki, ən güclü sudur, oddur. Və bir qədər suyu nəzərdən keçirdim, gördüm ki, sudan da güclü əskər buludlardır. Buludlar olmasa, sular yarana bilməz. Suyu özündə daşıyan buludlardır. Fikirləşdim ki, bulud ən güclü əskərdir. Bir qədər buludları nəzər elədim, buludlara seyr elədim, gördüm, buludlardan güclü küləklərdir. Küləklər çünki buludları müxtəlif istiqamətlərə verirlər. Və bir qədər küləkləri seyr elədim, gördüm, küləkdən də güclü əskər var. Baxdım, gördüm, dağlar küləkdən güclüdürlər. Küləklər dağa güc gələ bilmirlər. Və bir qədər dağlara baxdım, dağları seyr elədim, müşahidə elədim, araşdırdım, gördüm, dağdan güclü əskər insandır. İnsan dağı yarır, dağı fəth edir, dağı istədiyi bir formada dağdan o tunellər açır, yollar açır və s. və ilaxır. Baxdım, gördüm, insan çox güclü əskərdir. Və bir qədər insana da diqqət elədim, insanı da seyr elədim, gördüm, insan yuxunun qarşısında acizdir. Yuxunu, yatmağın qarşısında. Və fikirləşdim ki, Allahın ən güclü əskəri yuxudur, yatmaqdır. Və bir qədər insanın o yuxu ilə bağlı, yatmaqla bağlı araşdırdım, mülahizə elədim, gördüm, yox. Elə şeylər var ki, yuxudan da güclü əskərdir. Deyir, yuxudan da güclü əskər insanın dərdidir, kədəridir, qəmidir, qüssəsidir, çətinliyidir. Baxdım, bu yuxudan güclüdür. Çünki bəzən insan dərdli olanda, kədərli olanda, qəmli, qüssəli olanda yuxusu ərsə çəkilir və fikirləşdim, bu ən güclüdür. Və bir qədər bu dərdi, qəmi, kədəri, qəmi, qüssəni, çətinliyi araşdırdım. Gördüm, bu da araşdırdım, gördüm, insanın qəlbində yerləşir. Və fikirləşdim ki, ondan güclü əskər insanın qəlbidir. Və sonda Qur'ana baxdım, Qur'an-ı Kerimə baxdım, Qur'an ayəsini, Qur'anı oxudum, araşdırdım, gördüm ki, Allah Teala buyurur ki, Ələ bi zikrillahi tətməinnu qulub. Qəlblər, demiş ki, əl-qəlbu hərəmullah, qəlb Allaha məxsusdur. Və Allah Teala da Qur'an-ı Kerimdə buyurur ki, qəlblər Allahı zikr etməklə, yad etməklə, yalnız-yalnız, Allahı zikr etməklə, yad etməklə aramlıq tapar. Bir insanın nə qədər qəmi, kədəri, qüssəsi, çətinliyi çox olarsa, o fikirləşsin ki, Allah bizdə bir qəlb qoyub, bir ürək qoyub və o ürək də Allaha məxsusdur. Allah da buyurur ki, o da məni zikr etməklə, yad etməklə rahatlıq tapar, aramlıq tapar. Həzrəti Əleyhissalamın demişik, adına baxmaq, adını hər hansı bir yazıda görsən, ona baxasan, özünə baxmaq ibadətdir. İndi biz onu özünü görə bilmirik. Amma bir yerdə Əli yazılıb, Əli yazısına baxmaq, o sözə baxmaq, deyir, ibadətdir, zikirdir. Əlini qəlbdə sevmək ibadətdir, zikirdir. Əlinin adını dilə gətirmək ibadətdir, zikirdir. Biz bugün danışırıq elə bir şəxsiyyətdən ki, biz bir mənalı olaraq bəşər, o şəxsiyyətə borcudur. Keçən günlərdə bir yerdə dedim, Əleyhissalam vəlidir. Yəni, 11 imamın atasıdır və 12-ci imamımızın zuhurunu, intizarını biz gözləyirik. Mütləq belədir ki, yer üzü zülümlə, ədalətsizliklə dolanda bizim düşüncəmiz, təfəkkürümüz, inamımız, əqidəmiz budur ki, zəmanə imamı gələcək, yer üzünü ədalətlə bərqərar edəcək. Biz bu düşüncədə, bu təfəkkürdəyik. Bəzən Əleyhissalam haqqında danışanda, Əhl-i Beyt haqqında danışanda, İmam Zənam haqqında danışanda biz o inanclarımızı, o sevgimizi bildirəndə görürsən, qarşı tərəfdə narahatçılıq olur. Biz zaman-zaman belə görmüşük. Mən məsələn şəxsən özümdən deyirəm, indi bir çoxları da mənim dediklərimi qəbul edər. Allah keçənlərə rəhmət eləsin. Rəhmətlik atam biz onunla maşına binəndə yola gedənə kimi o maşınlarda o vaxtı sovet maşınlarında bir orada bir siqaret çəkəndə külün tökməyə yer var idi. O siqaret çəkməzdi. Elə evdən çıxanda bir oraya bir qəpik qoyardı, ya manatlıq qoyardı. Nəsə bir pul qoyardı sədəqə kimi. Evdən çıxdığı ilk gördüyü ilk iş bu idi.
Biz atalarımızdan bunu belə görmüşük. Evdən çıxanda iş gördükləri iş sədəqə idi. O həmən o qutuya nəyəsə qoyardı. Və sonra nə deyərdi? Mən belə eşitmişəm. Allah, Muhammed, Ali, Fatimə, Həsən və Hüseyin, ya İmam Hüseyin. Bu onun zikri idi. Ya Əbəlfəz, ya Babil Həvayic. Bunları deyərdi. Sonra başlayardı Fatihə surəsini oxumağa. İxlas surəsini oxumağa. La havla və la quvvəti illa billah Aliyyül Əzim zikrin deyib, bu şəkildə yolun davam edərdi. Belə görmüşük. Anam sağdır. Bugün də anam, evimizdə bizim ələm var, ələm. Bir dəfə demişəm, yenə toxunum. Bunları niyə deyirəm? Bunlara bəzən deyirlər ki, bu şirkdir, bidətdir. İndi belə çıxır ki, o kişilər o vaxtı bidət ediblər də, şirk ediblər də. Bugün evimizdə o köhnədən, Sovet dönəmindən qalan ələm, anam bugün də onu qoyub başın üstündə, elə bil, bu ələmsiz qala bilmir. Bu deməkdir ki, anam ələmə ibadət edir, itaat edir səcdə. Namaz qılır, oruçdur, namaz qıldığı, oruçduğu, ibadət, itaat edir otaqda. O ələmi də, neçə illərin ələmini də bir müqəddəs bir əşya kimi qoyubdur o evdə. Yəni, bunlara bidət demək, bunlara şirk demək, böyük əhl-i sünnə alimləri deyirlər ki, əhl-i beyti sevmək, əhl-i beytə məhəbbət bəsləmək, əgər küfürdirsə, bidətdirsə, şirkdirsə, ən böyük bidətçi, şirkdir, küfür elə qoyulub mən olum. Bilirsiniz, bugün baxırsınız Əli Əli Mövla, bu sözlər ki var, Əli Əli Salam haqqında danışılır, söhbət edilir, araşdırılır. Bu, Allahın bizə və sizə fitrən verdiyi bir nemətdir. Bizim sadəcə sıxıntımız, çətinliyimiz, problemimiz bilirsiniz nədədir? Çoxlarımız, burada əyləşənlər, mən özümü də deyirəm, əlini dilimizdə daim zikir edirik, əli zikri. Mən bu günlərdə yenə Əli Əl-Salamla bağlı baxırdım özüm üçün, yəni oxuyurdum kitablarda, bir ustad danışırdı, deyirdi ki, çalışın hər bir işinizdə Allahı yad edin, Peyğəmbəri yad edin, Əhl-i Beyti yad edin. Hətta deyir ki, bir insana kömək edəndə, xidmət edəndə, yardımcı olanda, bir iş görəndə, bir ehsan verəndə, bir söz deyəndə, deyin ki, bunu Allaha görə elədim, Peyğəmbərə görə elədim, Əliyə görə elədim, Fatiməyə görə elədim. O deyir ki, mən kiməsə nəsə verirəm, sədəqə, nəzir, ehsan deyirəm ki, ya Əli, bir Əli adını zikr edirəm, bunu özümdə deyirəm, bu böyük bir alimdir, mən özümə belə təcrübəli gəldi ki, baxın, bu kimi sözləri insan işini, bunlar insanda təsir qoyan şeylərdir. Demək, əlinin adını biz zikr edirik. Burada elə bir insan yoxdur ki, əlinin adını zikr eləməsin. Və ikinci, biz hamımız əlini qəlbdən sevirik. Hamı əlini sevir qəlbdən. Bizim ən böyük problemimiz əməldə özümüzü Əli əleyhissalama oxşada bilməməmizdir. Çətinliyimiz, sıxıntımız, problemimiz və bundadır. Yəni, bunun üstündə biz əgər işləyə bilsək, bilin ki, dünyanın ən xoşbəxt insanları elə bizik. Biz bayaq dedik ki, qəlblər Allahı zikr etməklə aramlıq tapar. İnşallah ki, biz dilimizdə Əli zikri, qəlbimizdə Əli eşqi, məhəbbəti, sevgisi və Allahdan istəyimiz, arzımız olsun ki, əməlimizdə də Əlinin sevgisi, məhəbbəti bizdə daimi olsun, əbədi olsun inşallah. Bismillahirrahmanirrahim. İnna atayna kal kavsar, fəsəlli rabbike vənhər, inna şanike vəl abdər.